Bu videoda ECMAScript vasitəsilə JavaScript dünyasına daxil olmuş useString və arrow funksiyonları haqqında danışacağıq. Əvvəlcə useString haqqında məlumat verək. Öncədən qeyd edək ki, useString bir kod sətri deyil və adi bir yazıdır və useString vasitəsilə biz nə iş görmüş oluruq? İlk öncə useString'in yazılma üsulu haqqında danışaq. Biz hansısa bir script tagimizin içərisində ilk başda, yəni birinci sətrimizdə və ya hansısa bir JavaScript faylimizin içərisinə daxil olan kimi ilk sətr olaraq use strict olaraq qeyd edirik və nöqtə vergülümüzü yerləşdiririk. Use strict yazdığımız zaman bu bizə nə qazandıracaq? Əvvəlcə use strict stringimizi komment ataq və var a bərabərdir 5 olaraq qiymətləndirib, daha sonra bu a-nın qiymətini console log vasitəsilə konsolumuza çap edək. Gördüyünüz kimi 5 qiymətini burada almış oluruq və ya bunu let də edə bilərdik. Biz burada a-nı var vasitəsilə yazdığımız zaman declare etmədən a bərabərdir 5 qiymətini mənimsədib konsola vermiş olsaq, JavaScript öncəki versiyalarında, yəni ilk köhnə belə deyək JavaScriptimizdə, klassik JavaScriptimizdə a-nın qiymətini avtomatik olaraq declare edirdi və typeof ilə də baxası olsaq, a-nın qiymətinin number olduğunu görə bilirik. Yəni bu heç bir problem olmadan öncəki versiyalarda dəstəklənirdi. Sadəcə olaraq bunun özü ilə gətirdiyi üstünlüklərlə yanaşı öz pis tərəfləri də var idi. Bu nə deməkdir? Tutaq ki, biz kod yazırıq və kodumuzun içərisində əvvəlcən deklar etmədiyimiz bir adi dəyişəninə, yəni var olmayan bir dəyişənimizə vacib olan bir qiymətimizi mənimsədirik. Bu zaman nə baş verirdi? Biz orada yaranmış olan problemi görmürdük. Hiss eləmirdik ki, bizim bu dəyişənimizin adı səhvdir. Məsələn, tutaq ki, new user deyə bir dəyişən yaratmışıq və onun içərisində məlumat saxlayacaq. Adi bir hərf səhvi ilə, məsələn, belə deyək, var, belə deyək, new user deyirəm, bərabərdir, olsun user name tutaq ki, qeyd edirik və daha sonra tutaq ki, bunun qiymətini dəyişirik. New user bərabərdir, surname edək və konsola baxdığımız zaman nə deyir? A-nın dəyişinin qiyməti yoxdur. Tamam, okeydir. Bunu bu şəkildə yazaq. Surname olaraq dəyişdirdiyini görürük. Məsələn, biz burada bir hərf səhvi etmiş olsaydıq, new user yatmış olsaydıq, nə edəcəkdi? A-nın qiymətinə baxın, new userin qiymətinə baxın, username olaraq burada qiymətləndirildi. Yəni bu nə deməkdir? Biz belə bir hərf səhvi etməyimizlə artıq işimiz tam olaraq başqa səmtə getmiş olurdu. Və ECMAScript üzərində gələn useString vasitəsilə artıq biz belə bir errorla qarşılaşmayacaq. Daha doğrusu belə bir səhvi etmiş olmayacaq. Çünki deklar etmədiyimiz bir dəyişənə qiymət mənimsədə bilmirik. Hətta bu fikir versəz bir qlobal bir variable'a çevrilirdi və bundan sonra bunu yüzlərlə yerdə istifadə edib heç fərqinə varmadan səhvimizi təkrarlamış ola bilərdik. Amma artıq is not defined vasitəsilə, new user is not defined vasitəsilə bu errorumuzu, konsolda xətamızı görmüş olacaq və funksiyamız işləmədiyinə görə gəlib araşdırıb errorumuzu, səhvimizi tapmış olacaq ki, burada biz bir hərf səhv eləmişik. useString sırf olaraq bunun üçün nəzərdə tutulub. Üzərində gətirdiyi ən böyük üstünlük də elə budur. useString iki yerdə yazıla bilir. Birincisi scriptin içərisində başlayan kimi, ikincisi isə hər hansısa bir funksiyonun içərisində, function a deyək, funksiyonun içərisində ilk sətirdə useString yaza bilərik. Bunu da bu şəkildə yazırıq və kodlarımızı yazmağa başlayırıq. Function içərisində yazıldığı zaman sırf həmin funksiyaya ilk sətrimizdə, skriptimizin içərisindəki ilk sətrimizdə yazdığımız isə bütün kodlarımıza, bütün funksiyalarımıza aid olunmuş olur. Bundan başqa bir də JavaScriptdə keywordlər, yəni biz bir dəyişən yaratmaq istəyirik. Bu dəyişənin adını necə qiymətləndirməliyik? Məsələn, bir new user yaradırıqsa bunu necə edək? Çünki proqramlaşıcılar arasında geniş yayılmış üsullar var bunun üçün. Ən sadə olaraq new user'i bu şəkildə qiymətləndirmək fikirləşərsiniz, amma proqramçılar adətən bu şəkildə bir adlandırma etmirlər. Adlandırma etdikləri zaman, məsələn, bu şəkildə bir adlandırma edə bilirlər, amma bu JavaScript developerlər arasında yayılmış bir üsul hesab olunmur. JavaScript developerləri camel case, bu şəkildə yazaq, camel case üsulundan daha çox istifadə edirlər və camel case üsulu iki formada olur. Ya bu şəkildə, ya da bu şəkildə istifadə olunur. JavaScriptdə adətən camel case üsulunun birinci növü istifadə olunur. Nə deməkdir bu? Dəvə beyli deməkdir və camel case üsulunda iki cür forma var. Birincisi, ilk söz fərqli, yəni ilk söz kiçik hərflə başlamaq şərtilə digər hər sözümüzün böyük hərflə yazılmağı. Məsələn, get element by tag name. Gördüyünüz kimi buradakı sözləri ayırsaq, ilk söz xaric,
Hər sözümüzün ilk hərfi böyüklə başlamaqla yazılıb və JavaScript özü də bu camel case üsulundan istifadə etdiyinə görə biz JavaScript developerlər adətən bu şəkildə adlandırmadan istifadə edirik. Bu isə məsələn C# developerlər arasında geniş yayılmış bir üsuldur. Camel case üsulu ilk hərfi böyük hərflə və fərqi yoxdur. Yəni şəxsən özüm həm C# həm də JavaScript developer olaraq bunların hər hansısa birindən istifadə edə bilərsiniz. Adətən JavaScript tərəfdə istər-istəməz bundan, C# tərəfdə isə bundan istifadə etmiş oluruq. Bu şəkildə üsul isə adətən SQL developerlər, Oracle developerlər arasında yayılmış bir üsuldur. Və biz mütləq şəkildə sözlərimizi ayırmaq üçün hansısa bir üsuldan istifadə etməliyik. Çünki bildiyimiz kimi bu şəkildə bir adlandırma edə bilmirik. Bunu da qeyd edək, yadımıza saxlamış olaq ki, digər developerlər artıq bir proqramçı olaraq ortaya çıxmış olacaqsınız, öyrənmiş olacaqsınız və bunları bilməyiniz artıq bir şərtdir. Bir də əsas dəyişənlər yaratdığımız zaman adətən altdan xəttdən və ya da dollardan istifadə edir developerlər. Dollar JavaScript dünyasında məsləhət görülmür, çünki bir çox JavaScript kitabxanası, məsələn, JavaScript kitabxanalarının içərisində ən geniş yayılmış dünya üzrə jQuery dollardan özü kitabxana daxilində istifadə edildiyinə görə biz dəyişənlərimizi artıq dollardan istifadə edərək yaratmağa bir kənara qoymuşuq. Amma altdan xətt hələ də istifadə olunur, yəni bu şəkildə variablelarınızı yarada bilərsiniz. Daha sonra arrow funksiyalar haqqında danışaq. Çünki biz funksiyaların yaradılma üsullarını öyrənmişik. Yəni funksiyalar haqqında danışmışıq, amma arrow funksiyalar haqqında danışmamışıq. Çünki bu ECMAScript vasitəsilə JavaScript dünyasına daxil olmuş bir üsuldur. Biz funksiyalarımızı yaratdığımız zaman danışmışdıq ki, məsələn belə bir şey edəcəyik. Let funksiyamızın adı bərabərdir function və onun iki skopundan ibarət bir funksiya yaradırdıq. Və ya bunun digər yazılış üsulu isə let yazmadan birbaşa funksiyamızı bu şəkildə təyin edə bilirdik. Və bu şəkildə funksiyamızı yaradırdıq. Bu üsullar klassik, normal JavaScript-də yaratdığımız belə deyək, funksiyanı declare etmə üsullarıdır. Amma burada artıq declare olunduğunu göstərir. Bunu belə etsək, heç bir problem olmayacaq. Bir olaraq qiymətləndirsək, bu şəkildə konsolumuzda error qalmayacaq. Amma arrow funksiyonlar JavaScript dünyasına daxil olduqdan sonra daha çox istifadə olunmağa başladı. Niyə? Çünki qısa sintaksdən malikdir və əsasən JavaScript frameworklərində istifadə olunduğu zaman, daha doğrusu kitabxanalarında və ya da frameworklərində istifadə olunduğu zaman bizə daha çox yarar əldə etdirir. Çünki aralarındakı tək fərq qısa yazılım deyil. Arrow funksiyonların yazılma sintaksi bu şəkildədir. Siz let vasitəsilə bir funksiyanı təyin edirsiniz. Məsələn, arrow func deyək buna, function yaradırıq. Bərabərdir. Mötərəzə, ox işarəsi və adlandırması buradan çıxır, gördüyünüz kimi, bərabər və böyükdür işarəsindən istifadə edərək bu şəkildə arrow funksiyalarımızı yarada bilərik. Arrow funksiyalarımızı yaratdığımız zaman biz nə kimi bir üstünlük əldə edirik? Birincisi, göndərdiyimiz parametrlərin harada yazıldığını öyrənək. Məsələn, funksiyalarımızın içərisində x və y parametrləri göndərdiyimiz zaman burada və yaxud da burada bu şəkildə bunları qeyd edə bilirik. Arrow funksiyalarda da mötərizə daxilində bu şəkildə qeyd edə bilərik. Və arrow funksiyalarımızın içərisində return ifadəsinə şəkildədir. Return ifadəsi də bu şəkildədir. Məsələn, return edirəm, tutaq null bir dəyəri. Və bu funksiyalarımızın içində də onsuz da bu şəkildə idi, deyərsiniz. Yəni, burada da bu şəkildə onsuz da return edirdik. Amma burada məsələ var. Nədir bu məsələ? Məsələn, arrow function içərisində bir parametr göndərilirsə, parametr göndərilmirsə bu şəkildə yazmağa məcburuq. Amma bir parametr göndərilirsə, məsələn, x parametrini bu şəkildə yaza bilərik. Yəni, biz artıq mötərizə açmamıza ehtiyac yoxdur. Və əgər return etdiyimiz dəyər, məsələn, x-in 2 mislidirsə, tutaq ki, o zaman arrow function'ın fiqur mötərizələrində və return sözünün özünə belə ehtiyacımız yoxdur. Bu şəkildə çox sadə bir funksiya yazmış ola bilərik. Məsələn, bu funksiyanı çağıraq, console.log arrow func içərisində 5 qiymətini göndərək və bizə onun 2 mislini return eləsin. Gördüyünüz kimi, çox qısa bir sintaksisdir. Bu şəkildə yazmış ola bilərik. Kod sətrimiz bir sətirdən ibarətsə return və fiqur mötərizələrini, yəni skoplarımızı yığışdırırıq. Əgər yox, göndərdiyimiz parametrlər bir parametrdirsə, bu şəkildə mötərizəsini yığışdırırıq. Əks halda buradan mötərizə içərisində x və y göndərməliydik mütləq şəkildə və əgər kod sətrimiz bir neçə sətirdən ibarət olacaqsa, bu zamanda returnümüzü və skoplarımızı yazmaq məcburiyyətindəyik. Bu şəkildə artıq yazmalıyıq, normal funksiyalar növünə keçid edəcəyik. Arrow funksiyonlar niyə JavaScript kitabxana və ya da frameworklarına çox istifadə olunur? Bunun bir səbəbi qısaltmadır, ikinci bir səbəbi haqqında danışaq. Biz tutaq ki, bir düymə var idi. Həmin düyməmizin içərisinə, gəlin bir HTML tərəfdə bir düymə formalaşdıraq. Bir buttonımız var, düymə yazaq içərisinə və bu düyməyə klik etdiyimiz zaman bir kod icra eləmək istəyirdik. Nə edirdik? Gəlirəm bura. Düyməmizə müraciət edirik. Məsələn, document nöqtə, növbəti dərslərimizdə öyrənəcəyimiz get element by tag name istifadə eləyək. Tutaq ki, bu olsun button
buttonlarımızın sıfırıncısına müraciət edirik. Çünki bir neçə buttonumuz ola bilər. Bu sıfırı falan növbəti dərslərimizdə öyrənəcəyik. Nöqtə. Add event listener vasitəsilə klik vaxtı buttona klik etdiyimiz zaman bir funksiyamızı çağıraq. Və burada function funksiyamızı tutaq ki, bu şəkildə təyin eləyək və içərisində console.log eləyək this keyword'unu. Düyməyə klik eləyirəm. Gördüyümüz kimi buttonun özünü konsola vermiş olur. Biz danışmışdıq ki, this keyword'u nə edir? Ya buttonımızı, yəni funksiyanın çağırılma yerini və yaxud da pəncərəmizin özünü geriyə qaytarmış olur. Yəni nə deməkdir bu? Biz belə bir şey də eləyə bilərdik. Belə deyək, Windows'umuza, yəni pəncərəmizə nöqtə add event listener eləyək. Windows'umuzun açıldığı vaxt load vəziyyətində funksiyamızı çağıraq. Baxın, gördüyünüz kimi window bizə qaytarmış oldu. Yəni this dediyimiz zaman artıq pəncərənin özünü qaytarır. Çünki bu şəkildə yazdığımız zaman this nə edirdi? Funksiya hardan çağırılıbsa, oranı bizim üçün konsola vermiş olurdu. Bəs bu bir arrow function olmuş olsaydı nə baş verəcəkdi? Baxaq, let func deyək yenə ki, adlandırmasının fərq olmadığını hiss eləyəsiniz. İçərisində heç bir parametr götürmür, tutaq ki, və funksiyamız bizə console verəcək, .log eləyək, this, tutaq ki, bu şəkildə yazdıq. Gəlin baxaq, window qaytardı. Düyməyə klik edirəm, yenə window qaytardı. Fikir verək, bir daha qaydaq geriyə. Nə edirdi? Düyməyə klik edəndə buttonu qaytarırdı. Amma arrow functionlar nə edir? Bizə yenə də window qaytarır. Yəni, sənin nə eləməyindən, düyməni harada çağırmağından asılı olmayaraq bizə nəyə qaytarmış olacaq? Funksiyanın hansı pəncərə üzərində icra olunduğunu qaytarmış olacaq. Bu, növbəti dərslərimizdə, yəni gələcəkdə öyrənəcəyimiz bir JavaScript framework-unun, məsələn, bir JavaScript kitabxanasının, React, Vue, Angular kimi bir kitabxananın içərisində istifadə olunduğu zaman bunun bizə, belə deyək, bəxş etdiyi funksionallığı, gözəlliyi görmüş olacaq onsuz da. Çünki bəzi məsələlərimiz olacaq ki, biz orada arrow function istifadə etmək məcburiyyətində qalacaq. Çünki this keyword-dən istifadə edəcəyik. Bir də JavaScript kodlaması etdiyimiz zaman bir sintaksis məsələləri haqqında danışaq. Biz JavaScript-də necə sintaksis, kodlarımızı necə yazaq? Birinci, Visual Studio Code və yaxud da digər editorlardan istifadə etdiyimiz zaman onsuz da kodu səliqəsiz deyək, belə deyək. Səliqəsiz yazdığımız zaman hansısa bir qısa yol vasitəsilə, hansı ki bu, məsələn, Visual Studio Code-da bu şəkildədir. Shift, üstəgəl, Alt, üstəgəl, F qısa yollarının üçünü bir yerdə bastığımız zaman, Shift, Alt, F elədiyimiz zaman kodlarımızı bizim üçün bu şəkildə səliqəyə salır. Hansı, belə deyək, faylda yazacaqsansa, o fayla uyğun. Məsələn, HTML isə HTML sintaksisini dizayna salır. Gördüyünüz kimi burada enterlər vurdu, burada da enter. Və yaxud da JavaScript-də yazırsınızsa, JavaScript sintaksisini, proqram sahəsində geniş yayılmış bir sintaksisi səliqə salmış olur. Bu, əslində proqramlaşma dilləri ilə bağlı yox, developerlərlə bağlı bir şeydir. Yəni, onların arasında formalaşdırılmış bir şeydir. Ki, hansı ki, funksiyalarımızı təyin edədiyimiz zaman, baxın, enterləri mənim vurduğum kimi, qoyduğum kimi yerləşdirməyiniz. Məsələn, bir for sintaksini yazdığınız zaman bu şəkildə qeyd etməyiniz və yaxud da bir şərt yazdığımız zaman, məsələn, if-else yazdığımız zaman fikir versəz sintaksisdə necədir? Fiqur mütəəssisi burada və else bunun qarşısında. Yəni, bu məsələlərdə artıq yavaş-yavaş diqqət eləməyimiz lazımdır. Məsələn, belə bir şey eləməyimiz düzgün deyil. Bir funksiyanın içərisində if-else gələk, belə yazaq. Tutaq ki, bu düzgün hesab olunmur. Çünki biz skopların hansının harada açıldığını, hansına aid olduğunu ancaq klikləyərək başa düşə bilirik. Bu şəkildə seçərək başa düşə bilirik. Amma bu şəkildə yazdığımız zaman biz nə edirik? Daha səliqəli, belə deyək, kod yazmış oluruq. Buna clean kod deyirlər. Həm artıq kodlar yazmırıq, clean kod daxilində buna deyirlər, həm də səliqəli kod yazmış oluruq. Bu zaman artıq developerlər tərəfindən tam oxunaqlı bir kod vəziyyətinə gətirib çıxardırıq. Ona görə də yavaş-yavaş artıq başlayaq, bir development yolunda gediriksə, JavaScript developer olmağa doğru gediriksə, çalışaq JavaScript-də yazdığımız kodlarımız səliqəli olsun ki, digər developerlər də rahatlıqla bu kodları oxuya bilsin.